Hər vaxtınız xeyir olsun. 9 sot torpaq sahəsində şəxsi tikili 8 otaqlı həyət evi satılır. Buraya evin giriş hissəsidir, arxa hissəsi bağ sahəsidir. Qarajı, yay mətbəxi. Evin fasadı qabançıq daşlarla üzlənib. Kanalizasiya sistemi mərkəzidir. Zabrat bir qəsəbəsində 81 nömrəli məktəbə yaxın məsafədədir. Ətrafı da yaşayışdır. Və evin arxa hissəsi bağ sahəsidir. Və müəyyən qədər də dekorativ ağacları var. Bu hissədə qazanxana, besetkası, kənarları cam balkonla bağlanıb. Yeri də istipoldur. Zabrat bir qəsəbəsidir. Qeyd etdiyim kimi mərkəzi yola da yaxın məsafədədir. Və bu hissədə manqalı və bura giriş hissəsi, geniş dəhlizi var, hamam və sanitar qovşağı. Tam təmirli şəxsi tikili 9 sotda 8 otaq, Zabrat bir qəsəbəsi. Yataq otağı və burada da böyük qonaq otağı, qonaq otağından da evin arxa hissəsinə keçid mümkündür. Ümumi tikili sahəsi 430 kvadratdır, 9 sot torpaq sahəsi, Zabrat bir qəsəbəsi. Mətbəx hissəsi, evin qiyməti 650 min manatdır. Kanalizasiya mərkəzidir, yolu da asfaltdır. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə 6 otaq, 2 hamam və sanitar qovşaq yerləşir. Mərtəbələr arası monolit betondur, kənarlar da kolondur. Hamam və sanitar qovşağı. Bura iş otağı kimi istifadə olunur və bu otaqdan da və burada idman və istirahət otağı. Adeli mətbəxi də var. Tam təmirli həyət evi, Zabrat bir qəsəbəsi. Bu yataq otağından da eyvana çıxışı var və daxilində də hamam və sanitar qovşağı. Və bu da ikinci mərtəbəyə aid 6-cı otaq. Qiymət 650 min manat, sənəd kupçadır. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir.